Bu görüntüləri bizə Emişli rayon sakini göndərib. O, ironik olaraq rayon sakinlərinin karantin rejiminə tam əməl etdiyini və çəkiliş apardığı rayon bazarında bir nəfərin belə olmadığını deyir. Bu da Emişlinin karantina hazırlıq vəziyyəti. Qəşəkdir. Gör bir adam var Emişli rayonunda, hamı evində oturub. Bax, bu da Emişli rayonudur. Kalxoz bazarıdır, karantina görünə yaxşıdırlar. Hamı karantini əməl eləyir. Bir adam yoxdur. Bax, görsə, bir adam yoxdur. Bax, bir adam yoxdur. Gördünüz? Anda adamdan yer yoxdur, maşından yer yoxdur. Budur karantin. Bax, budur.